Xəstəmizi bir ay öncə müayinə etdiyimizdə 12 barmaq bağırsağında xora aşkar etmişdi. Bugünkü kontrol müayinəmizdə xoraların sağaldığını və xəstənin şikayətlərinin yaxşılaşdığını gördük. Gördüyünüz kimi 12 barmaq bağırsaqda əvvəlki xoralarımız yoxdur. 12 barmaq bağırsağın divarları təmizdir. Xəstə özünü yaxşı hiss edir, hər hansı bir narahatçılıqları da yoxdur. HCC Clinical Hospital, sağlamlığınızı bizə etibar edin.